Natiq Bağırov sambo və judo üzrə 4 qat dünya, 5 qat Avropa çempionudur. 1987-ci ildən Belarusda yaşayan həmyerlimiz dünyanın ən güclü judo mütəxəssislərindən sayılır. İdman ustası ilk Avropa oyunlarının Azərbaycanda keçirilməsini də yüksək qiymətləndirir. Tarixdə birinci olan Avropa oyunları elə yüksək səviyyədə təşkil olunub ki, artıq mən yani sevinib deyə bilərəm ki, kim ki bu ikinci dəfə bu oyunları keçirdəcək, ikinci oyunları tarixdə. Onun üçün çox böyük bu yani elə yüksək səviyyədə keçirməlidirlər ki, artıq Azərbaycandan sonra heç olmasa burada görülən işlərin yarısını görə bilsinlər. Avropa oyunlarında Belarus idmançıları judo yarışlarında medal qazana bilməsələr də məşqçiləri onların çıxışından razı qalıb. Belarus judosunda indi elə bir haldır ki, elə bir yani vəziyyətdir ki, bizim təcrübəli idmançılarımız idmanı tərk ediblər və ancaq cavanlar qalıblar və biz əminik ki, gündən günə onların ustalığı, onların nəticələri artır və burada da biz çıxış etmədilər. 7-ci il, 2-dən 5-ci il yani mükafat üçün yaxın idilər. Əməkdar idman ustası oğlu Arifin çıxışını da müsbət qiymətləndirir. Onun həmyerlimiz Orxan Səfərova rəqib olaraq tatamiya çıxmasının böyük şərəf olduğunu deyir. Yaxşı güləşdi və birinci görüşdə qələbə çaldı. İkinci görüşdə bu yarışın ən güclü idmançısı ilə, bizim həmyerlimiz ilə, Orxan Səfərov ilə görüşdü. Onlar həm də dostluq eləyirlər. Görüş çox gərgin belə gərgin keçdi. Lakin Orxan balaca üstünlüyü ilə qələbə çaldı. Hər şey ola bilərdi, hər şey ola bilərdi və yeganə biz Arifin keyfi pozuldu. Lakin özü də mənə dedi ki, ayata, yeganə mənim sevincim odur ki, mənim dostum və mənim həmyerlim irəliyəcək və bizim xalqımız üçün, bizim vətənimiz üçün medal qazana bilər. Belarusun əməkdar idman ustası Azərbaycanlı idmançıların çıxışlarını da müsbət dəyərləndirir. O zədələrə görə öz güclərini göstərə bilmədilər. Amma yenə də bizim görkəmli güləşçimiz, bizim iki qat olimpiya çempionumuz, dəfələr dünya çempionumuz, paralimpiyacı İlham Zəkiyev, bütün xalqımızı, prezidentdən başlayaraq, bütün bizim Azərbaycanlıları hamını elə sevindirdi ki, mən gözlərimdə yaş var idi. Qeyd edək ki, Natiq Bağırov növbəti 5 il ərzində də judo üzrə Belarus milli komandasını çalışdıracaq. Vüsal Qaraca, Turab Məmmədov, Lider TV.